Salam yoldaşlar. Bir tane video çekmeye kararına geldik. Demeli Facebook'a çoktan da girmirdi. Facebook'ta da değiller. YouTube'da da bir neçe adam yazmıştı ki, bir neçe kardeş yazmıştı ki, yani neye göre video çekmirsiniz? Biz de çekek dedik videonu. Demeli gördüğünüz benim pavlinlerimdi, balalar. Çıkartmışam çölə, həm bunlarla videonu çekeyim bu günlerim, həm də ki, demeli siz de görəsiz. Artık büyüyüblər, düzdür, hələ uça bilmirlər. Ama büyüyüblər. Həmin baş özləri yemək yiyirlər. Nə bilim də, su da içirlər. İncə çıxartmışam çölə, gördüm yerdə də dənlənirlər. A bir də bunların bilmirəm ya bacısı ya qardaşı olub. Çünki bayaqları yumurta gördüm, qırıq. Yumurtanın qırığını çöldə idi. Və də balanın özündə gördüm. Yumurtanın bir dənəsi çıxıb, biri yox. İndi baxaq, gözləyək görək o birisi də çıxacaq mı? Xeyirli olsun hamımıza, hamının göğərçin xanasına, ümumiyyətlə çəkdiyi bütün əziyyətlərdə, bütün işlərinə bərəkət arzu eləyirəm. Bizim də malımıza, mülkümüzə Allah bərəkət versin, sizin də. Deməli, videomuzu çəkməkdə məqsədimiz nə idi? Bir dənə yoldaş, deməli, YouTube səhifəsində təzə abunə olub, bildirdi ki, ev şəraitində yəni düzəldilən vitaminlər barəsində video çəkək. Bilirsiniz, mən şəxsən ev şəraitində 3 şey mütəmadi görürəm. Və bunları indi videoda izah eləyəcəm nəyə görə görürəm. Hansı ki, vitamin mi deyək buna və yaxud vitamin kompleksi mi deyək. Çünki vitamin kompleksi odur ki, bir neçə vitaminin, bir neçə komponentin daha doğrusu bir yerdə cəmləşməsidir. Uzun zamandır bunları eləyirəm, bu 3 işi görürəm, 3 vitamini verirəm ev şəraitində hazırladığım və bu da çox effektiv olur. Bunlar nədir? Ən birincisi mənim dəfələrlə videolarımda qeyd etdiyim sirkədir. Üzüm sirkəsi və yaxud da ki, deməli, alma sirkəsi. Bunun birinci qarışım qaydası necə olmalıdır? Dediyim kimi, göyərçininizin sayına baxırsınız. Göyərçininiz əgər göyərçinxanada göyərçininiz çoxdursa, onlara nə demək lazımdır? Mən deyim. Deməli, 5 litr suya, 5 litr suya yarım stəkan üzüm sirkəsi və yaxud alma sirkəsi qatmaq lazımdır. Soruşasınız, 5 litri nə edirsən? Mən əslinə qalsa 5 litr yox, 10 litr eləyirəm. 10 litrə 1 stəkan, tam 1 stəkan üzüm sirkəsi qatıram. Bunu həm göyərçinlərimə verirəm, həm digər qanadlı heyvanlarıma verirəm. Və bu nəyə görə lazımdır? Bu, qardaşlar, yəni xəstəliklərin göyərçinlərdə olan, ümumiyyətlə qanadlı heyvanlarda olan xəstəliklərin 90%-ni, 90%-nin qabağını alır. O ekol deyirlər, sonra salmonella deyirlər. Yəni cürbəcür qıx xəstəliyi deyirik el arasında. Bunun bronxial xəstəliklərin qarşısını alırıq bunun vasitəsilə. Yəni müxtəlif xəstəliklər, hansı ki mən ən məşhurlarına dedim. Ən çox tələfat heyvanlarımıza verənləri dedim. Bunların qarşısını dediyim üzüm sirkəsi ilə alır. Üzüm sirkəsi də bildiyiniz kimi ucuzdur. Elə əksər adamın evində də var. Ucuzdur. Alırsınız, gətirirsiniz. Amma indi hava soyuq olduğuna görə lazımdır ki, ilıq sudu ilə qarışdırasınız üzüm sirkəsini. Və göyərçinlərinizə baxın, ha, gündə yox. 2 gün gün aşırı. Ən çox, ən tez halda gün aşırı vermək lazımdır. Və yaxud 2 gündən, misal üçün, mən 2 gündən bir üzüm sirkəsi verirəm. Niyə görə? Çünki başqa günlərə bəzən başqa vitaminlər salaram, indi onu da deyəcəm. Deməli, hazırlama qaydasını dedim mən sizə. Bunu eləyirsiniz, bu bağırsaqlarda, ümumiyyətlə, göyərçinimizin içalatında baş verən bütün, baş verə biləcək bütün xəstəliklərin qabağını alır. Bakteriyaları, yəni zərərli bakteriyaları nəzərdə tuturam, onları öldürür. Həmən onları nəcis vasitəsilə çölə çıxmağına kömək edir. İkinci işimiz ən vaciblərdən biri göyərçinlərə kefir verməkdir. Gedirsiniz marketə, alırsınız bir dənə butulkada 1 litrlik kefir, gətirirsiniz evə. 1 litr suya yarım stəkan kefir tökürsünüz. 1 litr suya yarım stəkan kefiri töküb
göğsünlerinizin karşısına koyursunuz. Bunu da 3 gün edirsiniz. Bunu isə nə vaxt edirik? Bunu o vaxt edirik ki, göğsünlerimizin nəcisi tam çox quru halda olanda. Bu, həzm prosesini yüngülləşdirir. Dediyimiz kefir həzm göğsünlerimizde həzm prosesini yüngülləşdirir. Ən azı, dediyim kimi, 1 litr suya yarım stəkan qatmaq lazımdır. İstəsəz çox da qata bilərsiniz, istəsəz bütöv kefiri göğsünün qabağına tökə bilərsiniz. Bunu içəcəklər. Misal üçün, mənim göğsünlərim içir, sizinki də içəcək. Heç bir də ziyanı yoxdur. Üzüm sirkəsini eləmək olmaz. Amma kefiri, bütöv butulkanı boşaldıb göğsünün qabağına qoymaq olar. Amma bu maddiyyat məsələsi də var, ona görə eləməyin siz. 1 litr suya, misal olsun, mən öz göğsünlərimi sayla baxıram. 1 litr suya yarım stəkan kefiri töküb göğsünlərimin qabağına qoyuram. Onlar da çox gözəl şəkildə onu içirlər. Bunu da dediyim kimi, göğsünlərdə kəskin şəkildə qəbizlik gördükdə 3 gün dalbadal yeyirsiniz. 3 gün. Və göğsünlərinizə tutaq ki, nəsə bir xəstəlik mi düşüb və yaxud nəsə olub dərman verirsiniz. Dərman verdikdə göğsünlərdə qəbizlik əmələ gəlir. Çölə gedə bilmir və yaxud çölə gedəndə möhkəm halda gedir, daş kimi gedir. Göğərçinə əgər müalicə etmişsinizsə, dərmanlar vermişsinizsə, artıq dərmanları dediniz ki, hə, mənim göğərçinim sağaldı. Göğərçinin sağaldısa, onda sən dərman verməyəsən. Dərman vermədiyin halda həmən gündən başlayaraq 3 gün dalbadal kefir verirsən. 3 gün verdim, bəs eləyir. Bir də yadımdan çıxartmamış. Üzüm sirkəsini göğərçinə verdiyiniz günü heç bir dərman verməyin. Və yaxud dərman verdiyiniz günü üzüm sirkəsi göğərçinlərinizə verməyin. Bunu unutmayın. Sadəcə göğərçinlər deyil, o bir qanatlı heyvanlara da. Dərman verdiyiniz gün göğərçinə və yaxud digər qanatlı heyvana üzüm sirkəsi vermək olmaz. Ümumiyyətlə, deməli, İkinci dedik kefir idi. Kefirin də səbəbini dedik, həzm prosesini yaxşılaşdırır. Həzm prosesini. Əsasən də dərman verildikdən sonra nəzərdə tutulur ki, bunu vermək lazımdır. İçərdən, bilməm, sizə səs gəlir yoxsa yox, göğərçinlər qırır bir-birini, hansı ki o yumurta üstündə yatanların koruzları. Həqiqətən çox maraqlı heyvanlardır. İnansız, necə öz ailəsini sevir. Bir də bu pavlinlər ki var, mən bunlardan elə çox danışmadım. Bu pavlinləri artıq bu günlərim, bu günə kimi deyildi. Bu gün göğərçinin, bu pavlinlərin təzə dedimdə ya qardaşı, ya bacısı olubdu. Yumurtadan çıxıbdı. Və bu gündən etibarən göğərçinlər, bu pavlinləri artıq ata ilə ana döyməyə başlayıb. Yəni, döyüb qovur ki, gedin öz başınıza saxlayın. Bizdə necə ki 18 yaşına çatdı, daha doğrusu bizdə yox, Ruslarda zatda deyirlər. Bizdə 18 yaşına çatdım, sən elə hey, valideyn deyir ki, getmə gözümün, gedərsən özünə. Amma Ruslarda zatda belədir. 18 yaşına çatdınsa, səni çölə çıxardır. Deyirlər, ged öz başını saxla. Bunlar da belədir. Üçüncü, ən vacib işlərimizdən bir dənəsi. Deməli, limon götürürük, 3-4 dənə bir limon. 5 litr suya 3-4 dənə limonu doğruyuruq, tökürük 5 litr suya. Suyu baxın, suyu bir gün elə bir ki, doldurdu suyu, 5 litrlik bir qaba, 5 litr suyu doldurdun, qoyursan onu bir gün gözlədirsən. Gözləmə səbəbi nədir? Suyun tərkibində olan xlor çıxır çölə, ağzı açıq halda gözlədirsən. Suyun tərkibində olan xlor çıxdı çölə, yəni, o, çünki antibiotik də bu düzəldəcəyimiz şey üçüncü ucə dediyimiz antibiotikdir. Bu antibiotik, necə deyim, xloro antibiotikin təsirini azaltmasın. Bir gün gözlətdik suyu, biz bir gün gözlətdikdən sonra 3-4 dənə 5 litr suya, 4 dənə, 5 dənə limonu atdız. Atdız, daha doğrusu doğruyub atdız. Doğruyub atdıqdan sonra 4-5 dənə limonu. Sonra isə sarımsaq götürürsünüz. Yenə 4 dənə, 5 dənə sarımsağı götürdünüz, soydunuz. Sarımsaqları da doğradınız. Atdınız su qabının, hansı ki o 5 litri suyun içərisinə. Bunu əvvəla deyim ki, yaxşı olar ki, bir arası 4-5 saat gözlədəsiniz, limonla limonu sıxarsınız bir qabın içərisinə. Suyu kənara qoydunuz, o 5 litr suyu. Limonu sıxdınız bir qabın içərisinə, sonra da sarımsağı soyub doğradınız.
Attınız o limonun içerisine. 4-5 saat gözlediniz kardeş. Ondan sonra götürürsünüz, suyu süzürsünüz. O 5 litrin içerisine, 5 litre daha doğrusu limonlu, sarımsaklı suyu süzürsünüz. 5 litrelik adi suyun içerisine. Hemen o limonun cezeyi deyim veya limonun qalıqlarına, sarımsağın qalıqlarına attınız hemen o 5 litre suyun içerisine yeniden. Bunu ettikten sonra gözlədirsiniz. Düz 10 gün. 10 gün gözlədirsiniz. Əmələ gələn dərman, yəni əmələ gələn antibiotik. Heç bir aptekdən siz belə bir antibiotik ala bilməzsiniz. O qədər keyfiyyətli olur. Əgər tez versəz, elə həmən dəqiqə hazırladınız, aparıb göyərçinin qabağına atsaz, bilin ki, artıq onun dadı tam qarışmayıb bir-birinə. Ona görə də ola bilsin sarımsağın acılığı, limon suyunun acılığı göyərçinə mane olacaq onu içməyə. Amma 10 gün saxlasaz, həm o çox yaxşı şəkildə qarışacaq, həm də dediyimiz o acılıq zat çıxıb gedəcək qarışdığı üçün. Və bunu dediyimiz kimi saxladınız 10 gün, ondan sonra göyərçinlərinizin qarşısında qoyursunuz, başlayırlar onu içməyə. Və heç bir də ziyanı yoxdur. Bu da dediyimiz kimi antibiotikdir, müxtəlif xəstəliklərin önləyicisidir. Bunları eləsəz başqa vitaminə ehtiyac yoxdur. Əlavə də vitamin istəyirsinizsə, baytara yaxınlaşıb demək olar. Digər qanadlara verilən vitaminləri göyərçinə də verə bilərsiniz. Sağ olun, gələn görüşənə dək.